Əllə yazı yazmaq elmin qabiliyyəti artırır. Bəziləri övladlarının yaşları kiçik olduğu zamanlarda kompüteri öyrənmələrinin vacib hesab edirlər. Onlar kompüteri tez öyrənən uşağın elmi bilikləri daha tez yiyələnəcəklərini düşünürlər. Mütəxəssislər isə bunun düzgün fikir olmadığını deyirlər. Belə ki, kompüterin klaviaturasında yazmaq öyrənən az yaşlı uşaq sonra qələmlə yazmağa vərdiş edə bilmir və dərslərindən geri qalır. Qələmlə yazı yazmaq insanın fikirlərini izah etməyi formalaşdırır. Qələmlə yazı yazmaq klaviaturada yazmaqdan daha yaxşıdır. Qələmlə yazmaq insanın fikirlərinə aydınlıq gətirməyinə səbəb olur. Belə ki, qələmlə yazdıqda insan fikirləşdiyi hər bir sözü asanlıqla yaza bilir. Fikirləşdiklərini ağ vərəqə tökə bilən hər bir kəs fikirlərini aydın izah etmək istəyəsini çəkmir. Qələmlə yazmaq diqqətin toplanmasına səbəb olur. Qələmlə yazı yazarkən insan fikirlərini cəmləşdirə bilir. Bu isə yazı yazan adamın diqqətinin toplanmasına səbəb olur. Mütəxəssislər elektron posta məktub yazan adamın qısa bir zamanda kompüter arxasından durmayaraq müxtəlif lazımlı saytlərə baxdığını qeyd edərək bunun vaxt öldürmək olduğunu deyirlər. Amma qısa bir zamanda fikirlərini kağıza tökmək, məktub göndərəcəyin adama sevgini izah etməklə yanaşı vaxtında da qənaət olur.